imzamızı götürmüşük. Kitablarımızı götürmüşük. Daha doğrusu hökmə müəllimə bizim hamımızı götürüb. Gedirik Quba qarfına. Qarxın Qubanın mərkəzindən 78 kilometr aralıda 1685 metr hündürlükdə yerləşən uca dağ kəndidir. Kəndin 600-ə yaxın əhalisi var. Deməli, Qarxına getmək üçün belə maşınlarda getmək olur. Yəni, adi maşınla Qubaya qədər gəldik. Oradan artıq plastikli maşınlarla davam edirik. Çünki adi maşınlar ora gedə bilmir. Daşa getmişəm, amma qədər uzun yolu vazla gəlməmişdim deyəsə, biraz ürəyim bulandı. Salam! Necəsiniz? Zəhəm necə? Yaxın gəldi, hər zaman qaçmıyım. Hoş gəlsin. Çox sağ olun, necəsiniz? Gəldim. Gəlin, bura niyə qalmışsınız? Çağın daha səhətlə gəlin. Kimin sevimli kitabın əmin? Deyin, görə. Riyaziyyat qoşdum. Riyaziyyat müəllim üçün. Müəllim tapşırıb ki, riyaziyyat. Riyaziyyatçı olacaqsan. Maşallah. Riyaziyyat. Sıra ali geçecek de. Akıllıkların kitablar arasında en çok hoşlanır. Diyem ki, mənim kitablar yetiştirdiler. İbn Sina'nı xoşlayacak. İbn Sina bilirsən de yani. Şərdin, görkəmin, təfəkkürün. Sen kitap okuyorsan, en sevdiğin nağıl hansıdır? Ben Şengilim Şüngülüm koştum. Sen hansın koştum? Ha? Hazar, mahlısı mı? Aa, biz okuyabilirsen. Okuyoruz. Aa, ne güzel, hadi salam. Ben de sana en çok sevdiğim kitap. En çok sevdiğim. Rapunzel. Rapunzel, uzun saçlarına göre. Elza, sen en çok hoşlanmıştın. Savanmaya kaydırmıştın. Ne hoşlanmıştın orada? Şiirleri. Şiirleri. Sen adı neydi? Eliyane. Eliyane. Sen en sevdiğin en çok? Lille. Dinler hoşlandık. Ben de hoşlandım. Teşekkürler. Çok hoşlandığınız kitap hansıdır? İbn Sina. İbn Sina. Benim Sirli adam. Sirli adam. Gizden var arkada, gel. Ben Damla Deli. Damla Deli var. Damla Deli. Kaptan Nemo. Ya Neyman dedi, Nemo özüne uygun. Özüne uygun seçin. Babak. Çek yazmanı öğrenirsen. Evet, iyi var. Ay ya. Denizli geldi. Kaç yaşın var senin? Yetti. Yetti yaşı var. Okuyup yazabilirsen. Öğrenirsen harfleri. Benim adımı desem yazabileceksen. Adım da hükmedi. Yoksa çatın da adı. Çatın da. Ana yazabilirsen. Haa, ne güzel. Ana yazmağı öğrenirdi. Adın nedir? Özü de feyal bir çalışkan. Ayan? Ayana bir tane el çalak. Biz size nağıllar getirmişik təzə. Okuyarsınız yaxşı. Hayat eləmişdik ki, bizə en çok güzel okuyanlar kimlerdir? Feyal uşaqlar. Onların adlarını yazsın. Ve biz de onlara küçük hediyeler vermişik. Sana kitap verir. Kitap. Bu sen şahsi kitap kanala koy.
koyarsan gelecekte büyük bir kitap kanalı var. Yaxşı mı? Teşekkür ederim. Elgiz Əhmədov. Gel görüm Elgiz. Elgiz ne sen sırt okursan? Elgiz ne sen kitap okursan? 8. Kitaplarımın sayı daha çok olsun. Sertifikatı. El çalak dostumuza. Aylin Süleymanova. Aylin geçen sınıf. Aylin 5. sınıf. Aylin'i alkışlayalım. Bir de. Kitabın var evde özünün. Onda bu sene 1. kitap bizden. Gelecekte çok yok. Kitaplarım olsun. Yaxşı. Kitapların sayı daha çok olsun. Yaxşı mı? Tut, alkışlayalım. Balaca Şahzade kitabını size hediye verin. Oxuyarsınız. Ama sonra verersiniz dostlarımız da olsun. Yaxşı. Çok olmuşsan da yani. Çok olmuşsan da yani. Bunu okumamışsan da yani. Bunu bizden hediye. Bir tane de el salak almıştı. En sevdiğim neydi? Barbekü. Bunu da sen hediye veririk bizim adımızda. Sen evde kitapların var. İki tane var, bu da ona alakalı olsun. Alkışlı ya. Sen kitap okuyun. Balıcık kasadan okumuşsun. Bunu sen hediye verecek ki okuyasan ve gelecekte kitapların sayı daha çok olsun. Seçip ne olacaksın? Peki pilot. Pilot, aa ne güzel. Ben uçma teyareni çok seviyorum, uçmayı seviyorum. Ucun olsun ki sen pilotum sen olasın. Alkışlayalım. Neçe kitap olacaksın? 14. 14 maşallah. Sayı daha da çok olsun. Yüzlerle. Şekilde çekeyim. Elvin'e de el çala. Galip hemşe galip olasın. Çok sağ olun. 8. Neyse kitap okuyun sen? 13. Maşallah. Balaca Şahzade'ni okuyun sen. Okuyarım. Okuyarsan. Bizden yadigar saklayarsan. Çok yadigar okuyun. Ben yadigar. Çok okuyarsan. Balaca Şahzade'ni okuyun sen de. Bizden sana hediye. Çok sağ olun. Kitap kanava koy. Gelecekte çok bu kitap kanava koy. Gendiren de alkışlıyor. 9'da. Bu bizden sana hediye. Kitaphanam var. Bundan sonra bizde bir kişi kitabın bizden. Uğurlu olar ayağımız inşallah. Çoklu kitapların olur. Söz seçmişsin. Neyse. Azerbaycan tarihi. Ay ne güzel maşallah. İnşallah gelip mektepte işleyesen de. Hansı mektebe geçsen. Bahiye koşularsan. Şems'ten müəllim kimi sana da kitaplar gönderir. Uşaqları okudarsan. Yaxşı mı? Alkışlayalım. Ben 14. En sevdiğin? Damdane. Bunu da bizim adımızdan sana verdiğim. Çok sağ olun. Kitap kanalı koyarsan. Yaxşı. Sen ne istiyorsan mektep bitince ne? Ben polis olmak istiyorum. İnşallah. Polislere ihtiyacımız var ki bizi korusun. Sağ ol, çok sağ ol. Size hoş gelmişsiniz. Çok sağ ol. Alkışlayalım. Erzimanov. Gelmeyeceğim. Yazıcı senarist. Yazıcı senarist. Neyse kitap okuyor. 22. Ay maşallah. Bir tane alkışlayalım. Sizi bizden sana hediye. Kitaphanam var. Olsun maşallah. Ve ilk kitabın olsun. Renge şekilde çekeyim. Yazıcı olacak. Hakim. Hakim. Geçek yazıcılar da var. Yani boş vaxtlarında yazarsan. Ev taslı. Geçen ev bizim yarışımız olmuştu. Ve orada galiplerimiz olmuştu. Biz sadece özür istedik ki biraz geç gelip çıkmışız. Belim dedi ki özünüz gelip verersiniz. Ona göre hediyenizi de indi getiririk. Biri Neyman Qasımov. Gel Neyman. Neyman
dediler çoklu kitap oldu. Desin görün neyse kitap oldu. 24 tane. 24 tane kitap oldu. Təbrik edirik seni layihəmiz adından və sənə qəşək bir dənə kitab veririk. Öz şəxsi kitabxananda qoyarsan. Bir dənə alqışlayaq. Sən nə olacaqdın? Mən həkim. Həkim. Bir dənə şəkilimizi çək. İnşallah ölkəmizin ən salatlı həkimlərindən biri olsun. Güzəl Mədinə balamız. Mədinə, Xanak Mədova. Hərdən nəsə kitab okumuşsan? Ya 25'di ya 26. Yani 24'ten yukarıda. Evet. Şamistan müəllim de öyle dedi. Ona göre biz seni təbrik edirik. Oxuduğun kitapların sayı çok olsun. Belə də qəşəng bir sənə kitab hədiyyə edirik. Oxuyarsan dostlarıma da verərsən oxusun. Yaxşı. Dən də şəkil çəkdirək. Alqışlayaq. Sən nə olacaqsan? Ədəbiyyat müəllim. Bizim layihəyə mütləq qoşulursan. Ha, hansı məktəbə getdin, oradan bizim layihəyə qoşulursan, uşaqlara kitab oxudursan. Yaxşı? Hə, olurlar. Biz istəyirik ki, sizə də təşəkkür edək ki, məktəbdə dəstək verirsiniz Şamistan müəllimə. Uşaqlara kitab oxumaqca bir yol, işıq göstərən olursunuz və biz təşəkkürnamə ilə sizi təbrik etmək istəyirik. Bir də bizim Ağzambaqları kəsir kitabı var. Bu layihəmiz adından sizə hədiyyə olsun. Kitab kanalınızda qoyarsınız. Təşəkkür edirik. Biz de sizə çox teşekkür ederiz. Çok sağ olun. Şəmistan müəllimi də çəkçiyə əziyyət üçün tərtik etmək istəyirik. Təşəkkür edirik ki, bu gözəl uşaqlarla bizim layihəni tanış öyrənmisiniz. Onlara kitabı sevdirmişsiniz. Bu da sizin adınızdan. Bu da bizim Ağzambaqlar ölkəsidir. Bir dənə soyuq günlərdə kofi, çay içəndə layihəmizin də üstündə belə motiv edici sözlər yazılır. Üzünü günəşə çevirən insanlar kölgə görməz. Həmişə özünüz günəşə doğru olsun. Uşaqlara da işıq saçasınız. Bir də müəllim, burada QR kod var. Bunu buramda musiqi açılır. Orada hər həftə musiqi olur. Musiqi dinləyə çay içərsiniz, bizi yad edərsiniz. Çox sağ olun. Təşəkkür ederim. Sizin bizə demək istədiyiniz. Layihəniz daha uğurlu olsun. 100 məktəb, 1000 məktəb həddinə çatsın. Daha böyük bir geniş hücum kütləsi yaratsın inşallah. Biz də baxaq, sadəcə layihənin bir üzvü kimi təxdim edək sadəcə. Çox sağ olun, Nail müəllim, sizin deyəcəyiniz. Biz de onunla razılıyırıq, günümüzdə sayılı çıxartıyıq. Teşekkür ederiz, yardımcı olun. Çox sağ olun. Maşma mədəniyyətini formalaşdırmaqdır ki, görürsünüz ki, kitabları təmənnasız şəkildə gətirilir, verilir və onu bizə də Azərbaycan xalqı təmənnasız şəkildə verir. Yəni, həm kitab alıb hədiyə verirlər ki, sizlərə gətirib verir. Əlinizdə olan kitabları da bizə Nərmin xanım hədiyə edib ki, Nərmin xanım və onun izləyiciləri Nərmin xanımı verdi. Həm də televiziyada belə bir kampaniya edibdi və əlinizdə tutduğunuz o balaca şahzadələri oxuyun, sizin həyatınıza yeni bir işıq olsun. Yaxşı. Nərmin xanıma da bir dənə çox sağ ol deyək və kitabları gəlir. Və bizim digər dəstəkləyicilərimizə də biz təşəkkür edirik ki, onlar bizə kitablar verir. Uşaqlarla ilk məktəbin həyətində toplaşıb, söhbətləşib, onların sertifikatlarını təqdim etdikdən sonra sinif otaqlarında yığışıb, yenidən söhbət etdik. 2018-ci ildə Təhsil Nazirliyi tərəfindən Qarxunda yeni model tipli 56 şagirdlik məktəb tikilibdi. Hər sinifdə təxmini 5-6 şagird olur. Ona görə də sinif otaqları bax belə balacadır. Biz də şagirdlərlə mütaliə, sevdikləri kitablar, ixtisas seçimi ilə bağlı bir xeyli söhbət etdik.
Mən Salmanov Şəhmistan müəllim, coğrafiya müəllimiyəm. 6 ildir artıq Qarqun kəndində fəaliyyət göstərirəm. Coğrafiya və tarix fənnini tədris edirəm. Kitablarla İnkişaf Edək layihəsinə 2020-ci ilin fevral ayında qoşulmuşuq. Bizim məktəb 31-ci məktəb idi. Artıq 2 ildir fəaliyyət göstəririk burada. Kitablar gəlib ilk dəfə uşaqlar oxuyublar. Bu kitablarla bağlı şərhlər çəkmişik, yerləşdirmişdik. Kitablarla İnkişaf Edək layihəsinin YouTube səhifəsində və bundan əlavə digər daha bir məktəbi də burada əlaqələndirici rolu oynayaraq qoşmuşduq. Bundan sonra da digər müəllimləri də dəvət eləməyə çalışacağım inşallah ki, uşaqlar kitabları çox bəyənirlər, yəni layihədən xoşları gəlib, həm çəkilişlər zamanı maraqlı kadrlar alınır, həm əsərlərlə bağlı yəni öz təəssüratlarını bölüşürlər, bu çox maraqlıdır. Yol mərkəzindən 78 km məsafədə yerləşir. Yəni, gəlib getmək o qədər də asan deyil. Yəni, burada məktəbimizdə elə uşaq var ki, hətta ildə bir və ya iki dəfə rayona düşə bilir. Yəni, uzaq olduğuna görə. Əlbəttə, uşaqların həyatında daim iz qalacaq. Yəni, bu, hər məktəb düzdür qoşulsa daha yaxşı olardı. İndi mərhələ-mərhələ inşallah ki, öbür məktəblər də bu yola çıxar. Sonda iki ailəsinin üzvlərinə nə demək istəyərsiniz? İki ailəsinin üzvlərinə təşəkkürümü bildirirəm. Həqiqətən də mənim üçün də biraz gözlənilməz oldu, sürpriz oldu. Başda siz olmaqla, Hükümə xanım olmaqla hər kəsə bu işdə uğurlar arzulayıram. Hər şey istədiyiniz kimi olsun inşallah. Çox sağ olun. Çox sağ olun, minnətdarım. Qarxında oyanmışıq, saat 7-nin yarısıdır. Birazdan yola düşürük şəhərə. Hava burada 7-də artıq işıqlaşmağa başlayır, amma həyat saat 4-dən 5-dən başlayır. Kənd cəmatı o vaxt oyanır. Şəhərə də maşınlar o vaxt yola düşür. Biz də gecəni bu evdə gecələdik. İndi yola salmağa çıxdılar bizi. Düz bir il öncə gəlməyə söz verdiyimiz Qarxuna axır ki gəlib çıxa bildik və çox gözəl, xoş təəssüratlarla geri dönürük. Qarxundan yenicə ayrılırdıq ki, günəş qrübdən yavaş-yavaş boylanmağa başladı. Sanki yolumuza işıq saçır və gələcək işlərimizdə bizə motivasiya verirdi. Yol boyu bu gözəllikləri izləyərkən xəyala dalır və gələcək görəcəyimiz işləri düşünürdük. Qarşıda isə bizi çoxlu səfərlər, ucqar dağ kəndlərindəki şagirdlərlə görüşlər gözləyir. Bunun üçün də necə deyirlər, yolcu yolunda gərək. Yenə görüşəcəyik, hələlik.